Gəncədə qeyri-sabit hava şəraiti şəhərdə ciddi fəsadlara yol açıb. Axşam saatlarında anidən başlayan güclü külək yaşayış binaları və fərdi yaşayış evlərini avtomobillərə əziyyən vurub. Külək Yeni Gəncə yaşayış massivi adlanan ərazidə eləcə də şəhərin digər küçə və prospektlərində yerləşən hündür mərtəbəli binaların dam örtüyünü uçurub. Gəncədə qəfil başlayan güclü külək sonradan ciddi fəsadlara yol açıb. Söhbət ondan gedir ki, qeyri-sabit hava şəraiti nəticəsində Gəncə şəhərində Yeni Gəncə yaşayış massivində binaların dam örtüyünə çox ciddi ziyan dəyib. Operatordan xahiş edirəm göstərsin. Gördüyünüz kimi binaların dam örtüyü tamamilə yararsız vəziyyətə düşüb. Bundan əlavə şəhərin digər ərazilərində güclü külək ağaçları kökündən çıxarıb. İlki məlumata görə təxminən 13 hündür mərtəbəli və 20-dən artıq fərdi yaşayış evinə ziyan dəyib. Paralel olaraq 50-yə yaxın iri gövdəli ağac aşıb. Şəhərə